Gənclərdən rezultat vermişəm də Avropa Dünya Çempionatında medalım olub deyənə özümə inanırdım. Bəzi yarışlarda yer tutanda öz güvən artırır insanda. Öz güvənim var idi deyənə inanırdım, yəni Olimpiyada lisensiya qazanmaq. 2018-də böylər arasında ilk dəfə Dünya Çempionatına çıxış elədim. Düzdür, pis güləşmədim, 5-ci yer oldum, pis nəticə deyil idi. Ondan sonra daha inanmaqdı özümdə, yəni ki, hiss elədim ki, güclüyəm də, mən bunu bacararam da. Olimpiyada lisensiya qazanmağı. Ondan sonra bəzi yarışlar oldu. Biraz pandemiya düşdü, yarışlar bağlandı, məşq olmadı. Bir müddət idmandan uzaqlaşdıq, amma yenə də təzədən qayıtdıq idmana. Dünya çempionatından sonra zədələrim olmuşdu. Dizimdən əməliyyat oldum, biraz geri qaldım, həm də vaxt az idi. Əslində biraz pandemiya düşəri oldu ki, vaxt uzandı, gələn ilə keçirdilər olimpiyadan, lisensiya qazandım. Dünya çempionatında, axırıncı dünya çempionatında bizim reytingdə ki, dünyada birinci yerdə gedən Yapon idmançısı ilə düşdüm. Yəni demək olar ki, o idmançı o Yapon, hamısını udub oradakıların. Yəni, düzdür, mən inanırdım özümə, dedim çıxaram, güləşərəm, amma belə, yəni, belə atmağıma inanmırdım. Qismətdə, yəni bilmək olmur da, yəni necə olacaq. Yəni, çıxdım, o idmançıya atdımsa, yəni gözləmək olar da gələn səfərdir ki, başqa idmançıya da ata bilərəm. Yəni, hamısı da ki, maşallah, yəni, rezultatlı idmançılardır, Avropa, dünya yəni, güləşən, dərəcə verən idmançılardır, yəni, elə-belə idmançılar deyil. Yəni, inşallah biz də hazırlaşırıq. Belə motivasiya ilə, belə məşqlər ilə, yəni, belə həvəslə yanaşsaq Olimpiya oyunlarına, yəni, demək olar ki, hər çəki növündə yəni, medal qazana bilərik. Yəni, gözləntim hamıdan var açığı, yəni, demərəm ki, kimsə ucudur, yəni, hamı layiqdir. Yəni, buradakı idmançıların, yəni, olimpiyacıların hamısı layiqdir medal üçün. İndi çox yaxşıyam, şükür, amma ki, əvvəl o zədə də 2018-də olmuşdu dizimdən. Əməliyyat oldum, biraz geri qaldım, sonra qayıtdım idmana, biraz qolum zədələndi. Amma indi hər şey yolundadır, hər şey yaxşıdır, yəni zədəm zadım yoxdur. Yüngülvari zədələri də odakı idmanda olan şeydir. Başqalarının yerinə cavab verənmərəm, amma ki, öz yerimə istəyirəm cavab verim. Yəni, istəyərdim ki, yəni, seçilmiş olum da, yəni, biz necə, yəni, heç kimin eləyə bilmədiyini eləyim. Məqsəd odur ki, yəni, Azərbaycanda rekord vurum da, yəni, biz olimpiya çempionumuz var, neçə də yəni, çempionumuz var. İstəyirəm ki, bir dəfə olimpiya çempionum, ikinci dəfə və yaxud da medal verim, və yaxud da yenə çempion olum. İstəyirəm ki, yəni, inşallah, yəni, rekord vurum. Daim məni yığanda deyəndə ki, məsələn, bunu belə elə, bunu elə elə, məsələn, üçün də bununla belə güləş, mənim üçün elə bir ki, iki qat güc gəlir də. Yəni, bir şey ki, mənim favorit idmançım, baxmayaraq daimdir, amma kumirim daim olub da, yəni çox yaxşı güləşib. Ona görə o mənə zəng edib nəsə deyəndə ki, məsələn, üçün bu yarışı belə güləş, üçün məndə iki qat yəni, güc əmələ gəlir də. Yəni, pis nətər, yəni, iki qat enerji olur ki, yarışı çıxıb güləşmək lazımdır, başqa cür güləşmək lazımdır ki, nə göstərdim ki, daima, yəni, şey, daha sənin davancın var da, yəni. Gənc zamanı 55 idim, 2017-ci ildə 60 güləşdim. Ondan sonra 17-dən sonra elə 60 güləşmişəm. Bəlkə olimpiyadadan sonra çəkimi dəyişdim, bəlkə dəyişmədim. İndi biraz oradakı nəticəyə baxırım. Mantı üçün nə lazımdır, hər şeyə təmənnasız, yəni qarşılayırlar.